Bugün ben size Hermann Hesse'nin Narsis ve Goldmund eserinden kısa məlumat vereceğim. Narsis ve Goldmund Nobel mükafatı laureatı Hermann Hesse'nin en yaxşı eserlerinden biri sayılır. Dərin felsefi məzmunu olan bu roman yazıcının yaradıcılığının yetkin dövrünə aiddir. Dünyanın dərkində bir-biriyle ziddiyet təşkil edən rasional ve emosional yolların təsviri əsərdə büyük ustalıqla təsvir olunub. Həyat yolunda rəvan addımlayan, iç dünyasının sakitliyinə üstünlük verən Narsis ve nizamsız, həyat baştan başa təlatümlərlə dolu, yaradıcı xislətli Goldmund yeni məqsədə, müdürlük zirvəsinə müxtəlif yollarla gedirlər. Əziz oxucular, mən de sizə Hermann Hesse'nin ən yaxşı əsərlərindən sayılan Narsis ve Goldmund əsərini oxumağınızı tövsiyə edirəm.